18 iyun Azərbaycanda Milli İnsan Hüquqları Günü kimi qeyd olunur. Prezident İlham Əliyevin 2007-ci il 17 iyun tarixli fərmanı ilə Ulu Öndər Heydər Əliyevin 1998-ci ildə ölkəmizdə ilk insan hüquqları müdafiəsinə dair dövlət proqramının təsdiq edildiyi və insan hüquqlarının təmin olunmasının dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyən olunduğu nəzərə alınaraq Azərbaycanda Milli İnsan Hüquqları Günü təsis edilib. Respublikamızda həyata keçirilən hüquqi islahatların ən mühüm mərhələlərindən biri insan hüquqlarının və azadlıqlarının müdafiəsində səmərəli hüquq müdafiə mexanizmi olan ombudsman təsisatının yaradılması olub. İnsan hüquqlarının təmin olunmasını ümumdövlət vəzifəsi hesab edən Ulu Öndər Heydər Əliyevin ilk dəfə İnsan Hüquqları üzrə Müvəkkillik İnstitutunun təsis edilməsi üçün 1998-ci il 22 fevral tarixli insan və vətəndaş hüquqlarının və azadlıqlarının təmin edilməsi sayəsində tədbirlər haqqında fərmanı 1998-ci il 18 iyun tarixli sərəncamı ilə təsdiq edilən dövlət proqramında insan hüquqları üzrə müvəkkillik təsisatının yaradılması nəzərdə tutulub. 2001-ci il dekabrın 28-də isə Milli Məclis Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkilliyi haqqında Konstitusiya qanununu qəbul edib. 2002-ci il martın 5-də Ulu Öndər Heydər Əliyev Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkilliyi haqqında Azərbaycan Respublikası Konstitusiyası qanununu qəbul edilməsi barədə fərman imzalayıb. 2002-ci il iyulun 2-sində Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkilliyi haqqında Konstitusiya qanununun tətbiqi ilə əlaqədar bəzi qanunvericilik aktlarına dəyişikliklər və əlavələr edilməsi barədə qanun qəbul olunub. Prezident İlham Əliyevin 2006-cı il dekabrın 28-də imzaladığı Azərbaycan Respublikasında insan hüquqlarının müdafiəsi üzrə milli fəaliyyət planının təsdiq edilməsi haqqında sərəncamında Azərbaycanın müasir inkişaf dövründə hüquqi dövlət quruculuğu və insan hüquqlarının müdafiəsi sahəsində səylərin gücləndirilməsi dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi göstərilib. Azərbaycanda aparılan demokratik hüquqi islahatlar insan hüquqlarının müdafiəsi sahəsində mühüm irəliləyişlərin əldə edilməsinə şərait yaratmış. Bu müddət ərzində ölkəmiz bir çox hüquqi aktlara qoşulub. BMT və Azərbaycan hökuməti arasında 1998-ci ilin avqustunda insan hüquqları və demokratiyanın dəstəklənməsi sahəsində birgə layihə haqqında memorandum imzalanıb. Azərbaycanda insan hüquqlarının qorunması istiqamətində görülən işləri beynəlxalq təşkilatlar da yüksək qiymətləndirirlər.